Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Sosial şəbəkələrdə Azərbaycanın bəzi rayon və şəhərlərinin giriş-çıxışında karantin postlarının qurulması barədə məlumatlar yayılıb. İddia olunur ki, Ramazan ayı boyunca sərt karantin tətbiq olunacaq və postlar da bu məqsədlə qurulub. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Polis mayoru Elşad Hacıyev bildirib ki, yayılan məlumatlar əsassızdır. Stat, rayon və şəhərlərin giriş-çıxışında karantin postları qurulmayıb. Bununla bağlı yayılan məlumatlar həqiqətə uyğun deyil. Statın sonu. Lənkəran rayonunun Göyşaban kənd sakini Elsevər Cəfərzadə idarə etdiyi Mercedes markalı avtomobillə rayon ərazisində saxlanılaraq Lənkəran polis şöbəsinə gətirilib. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Lənkəran regional qrupundan verilən məlumata görə, onun əynində arxa hissəsinə iri şriftlərlə polis sözü yazılmış gödəkçə, sifətində üzərində polis sözü yazılmış qoruyucu maska, kəmərində antenalı olmaqla xüsusi vasitə olan Əl radiostansiyasını xatırladan mobil telefon aşkarlanıb. İdarə etdiyi avtomobildən isə polis əməkdaşının fərqlənmə nişanı olan şevronlar, polis baş sercantı baqonları, bir ədəd qara kabrun içində oyuncaq tapanca və bir ədəd qara rəngli maska aşkar edilib. Faktla bağlı araşdırma aparılır. Azərbaycan və Türkiyə Müdafiə Nazirliklərinin birgə illik planına əsasən, Aprelin 8-də hər iki ölkənin hərbi qulluqçularının iştirakı ilə əməliyyat taktiki təlimləri başlayacaq. Ölkəmizdə təşkil olunacaq təlimlər Azərbaycan ordusunun hərbi birliklərinin cavabdehliyi zonalarının müxtəlif istiqamətlərində yerləşən ümumi qoşun poligonlarında keçiriləcək. Təlimlərin əsas məqsədi Azərbaycan və Türkiyə ordularının əməliyyat bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi və döyüş qabiliyyətinin yüksəldilməsi, əməliyyat bölmə komandirlərinin hərbi qərar qəbul etmə, təşəbbüs göstərmə və idarə etmə bacarıqlarının inkişaf etdirməsidir. Təlimlər aprelin 9-dan kimi davam edəcək. Xatırladaq ki, Azərbaycan və Türkiyə hərbi qulluqçularının iştirakı ilə rabitə qoşunlarının birgə taktiki xüsusi təlimləri də artıq başlayıb. Hərbi hissədə intihar edən əskərin ölümü ilə bağlı cinayət işi açılıb. Hərbi prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, 29 mart 2021-ci il tarixində Dövlət Sərhəd Xidmətinin Ensaylı hərbi hissəsinin hərbi qulluqçusu əskər İsmailov Əli Arifoğlunun həmin gün odlu silahdan atəş açaraq özünü öldürməsi barədə Füzuli hərbi prokurorluğuna məlumat daxil olub. Daxil olan məlumat əsasında Füzuli Hərbi Prokurorluğunun əməkdaşları tərəfindən dərhal hadisə yerinə və meyitə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb, izahatlar alınıb və digər hərəkətlər icra edilib. Fakt üzrə 29 mart 2021-ci il tarixində Füzuli Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib, müvafiq ekspertizalar təyin edilib və təxirəsalınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin ediləcək. Xəbər verdiyimiz kimi ötən gün dünyasını dəyişən, hamının rəhmiş kimi tanıdığı xalq artisti Rafiq Hüseynov bugün son mənzilə yola salınıb. Mərhum gitaraçının nəşi müalicə olunduğu bir sayılı kliniki mərkəzdən götürülüb. Dəfn edilmək üçün Qurd Qapısı qəbristanlığına aparılıb. Pandemiya qaydalarına əsasən onunla vida mərasimi keçirilməyib. Yalnız bir neçə sənət dostu və ailə üzvü mərhumu son mənzilə yola salıb. Səhiyyə Nazirliyi isə sənətkarın koronavirus infeksiyası səbəbindən dünyasını dəyişdiyini bildirib. Bakı Sağlamlıq Mərkəzinin icraçı direktoru Asiman Həsənovun Səhiyyə Nazirliyinə verdiyi məlumata görə, qaraciyər və ağciyərlərinin xroniki xəstəliyindən əziyyət çəkən xalq artisti koronavirustan dünyasını dəyişib. Allah rəhmət eləsin. Amerika Birləşmiş Ştatları Hərbi Hava Qüvvələri mütəmadi nizamlı təlimlər çərçivəsində böyük güclərlə miqyaslı hava qarşı durmasını modelləşdirir. Bu iddia ilə National Interest qəzeti çıxış edib.
Qəzet ABŞ Hərbi Hava Qüvvələrinin Red Flag təliminin gedişində Qırmızı Komanda adlandırılan təcrübəli və yaxşı silahlanmış müasir hava hücumundan müdafiə vasitələrinə və 5-ci nəsil təyyarələrə sahib olan şərti rəqiblə qarşılaşdığını bildirib. ABŞ-ın bununla 3-cü Dünya Savaşına hazırlaşdığı vurğulanıb. Rusiyanın Ural Regional Operativ Gömrüyünün əməkdaşları Ermənistana tankın ehtiyat hissələrinin göndərilməsinə cəhdin qarşısını alıb. Bu barədə Ural Gömrüy İdarəsinin mətbuat xidməti məlumat yayıb. Hərbi təyinatlı 8 LO-26P tezlikli 30 polarizə edilmiş RP-5 relisi olan 37 stabilizator tankın idarə edilməsində istifadə olunur. Stabilizatoru Uralın cənubundan olan Çelyabinsk vilayətinin sakini göndərib, məlumatda vurğulanır. Bildirilib ki, bu stabilizatorlar hərbi texnikalarda, o cümlədən T-72 markalı tanklarda istifadə olunur. Fakt üzrə cinayət işi başlanılıb, bildirilir ki, bu cinayətin cəzası 7 il həbs və 1 milyon rublədək cərimədir. Ankara İravana münasibətdə aqressiv siyasətini dəyişməlidir. Bunu Ermənistan baş naziri Nikol Paşinyan Interfaxa müsahibəsində deyib. O, Ermənistan-Türkiyə sərhədinin 1993-cü ildə bir tərəfli qaydada Ankara tərəfindən bağlandığını bildirib. Paşinyan Ermənistanın Türkiyə ilə münasibətləri normallaşdırmaq üçün heç vaxt ilkin şərt irəli sürmədiyini, amma bunun Ankara tərəfindən rədd edildiyini deyib. Qeyd edək ki, bundan öncə Ermənistan rəsmiləri və Paşinyan İravanın Ankaraya münasibətində korreksiyalar edilməsi gərəkdiyini açıqlamışdı. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.